dedim neler sensiz neler sensiz. Dertte mene güler sensiz güler sensiz. Bilsen çektim neler sensiz neler sensiz. Dertte mene güler sensiz güler sensiz. Bir kuzu tek meler sensiz. Gönlüm senden ayrılanda, gönlüm senden ayrılanda. Bir kuzu tek meler sensiz. Gönlüm senden ayrılmalıdır. Bəxtim olmayıb bilədən xəstəyəm dərmanım səndə. Xəstəyəm dərmanım səndə. Bəxtim olmayıb bilədən xəstəyəm dərmanım səndə. Xəstəyəm dərmanım səndə. Xəyalımda gəzər gündə. Gönlüm səndən ayrılanda. Gönlüm səndən ayrılanda. Xəstəyəm dərmanım səndə, xəstəyəm dərmanım səndə. Bəxtim olmayıb inədən, xəstəyəm dərmanım səndə, xəstəyəm dərmanım səndə. Xəyalımda gəzər gündəm, gönlüm səndən ayrılanda, gönlüm səndən ayrılanda. Xəyalımda gəzər gündəm, gönlüm səndən ayrılanda, gönlüm səndən. Mahnılarını sevə-sevə dinlədiyimiz Azərbaycanın xalq artisti Zaur Rzayev. Bir daha alqış sənətkarımız üçün. Bəli, verilişi Zaur müəllimdən başladıq. Buyurun, əyləşin Zaur müəllim. Və ekranda da görüntülər getdi. Tamaşaçılar yəqin anladılar ki, bugünkü verilişimiz Zaur müəllimin
anında olmasının 70 illiyinə və yaradıcılığının 50 illiyinə həsr olunub və onun ötən günlərinə qayıt edilir. Zaur müəllim, sizi çox şadıq görməyə. Nə gözəldir ki, bugün ötən günün bu möcüzə dolu masasında növbə gəlib çatdı sizə, sizin şəxsiyyətinizə, yaradıcılığınıza. Və mən bir məqamı tamaşaçılarımızın diqqətinə çatdırım ki, eşitdiyiniz bu gözəl mahnının müəllifi, bəstəkarı da bugün studiyamızdadır. Respublikamızın xalq artisti Faiq Sücəddinov. Çox sağ olun, Faiq müəllim. Bu gözəl mahnıya əsərə görə çox şadıq. Qonaqlarımızı onda təqdim edək. Respublikanın xalq artisti Avtandil İsrafilov. Hoş gördük sizi. Respublikanın əməkdar artisti Gülüstan Əliyeva. Gözəl ifaçımız bizimlə birlikdədir. Cabir Novruz Fondunun rəhbəri Cavanşir Qurbanov. Hoş gördük sizi. Və xalqımızın sevimli yazıçısı, sözü, özü, çəkisi, bir sözlə başdan ayağa sambaldı Seyran Səxavət. Böyük sevgi ilə sizi salam verir Seyran müəllim. Xoş gördük, xoş gördük hamınızı. Məncə verilişimiz çox gözəl alınacaq, çünki elə insanlar toplaşıb burada. Çox pozitiv, Zaur müəllimin özü kimi gözəl xatirələri var, yaxın dostlardır hamısı. Və gəl... Başlayaq elə sənətkardan. Yox, gəl belə eləyək də Zaur müəllimin yaradıcılığı haqqında məhdaşlar. Qarımız sücret hazırlayıb, ona baxaq birlikdə, sonra davam edərik. Dərdiyim gülün rəngi gözəl, güllərdə bahar ətri var, gençən alaçıq axçalarda, qəlbimə şəfəq yar. Mən həmişə bir fikrin tərəfdarıyam. Musiqi canlı varlıqdır. Topun, tüfəngin deyə bilmədiyini musiqi deyir. Bu ifadələr 53 illik yaradıcılıq yolu keçən, Milli musiqi sənətimizdə özünə məxsus fəaliyyəti ilə seçilən xalq artisti Zaur Rzayeva aiddir. Kiçik yaşlarından musiqinin sehrinə düşən, xalq mahnılarını zümzümə edə-edə böyüyən Zaur Rzayev bütün varlığı ilə musiqiyə bürünüb desək, yəqin ki, yanılmarıq. Köllər düzlər dilə gəldi, yollar izlər dilə gəldi. Peşəkar musiqi təhsili alan sənətkarımız daim yorulmadan, bezmədən öz üzərində çalışıb. Ustad sənətkarlardan, müğənni və bəstəkarlardan təhsil alan, öyrənən və bu bilgiləri yaradıcılıq fəaliyyətində mayaq kimi qoruyan Zaur Rzayev uzun müddət maestro Niyazi ilə Azərbaycan Dövlət Filarmoniyasının səhnəsində çıxış edib. Alqışlara qərq edilən məlahətli və bir o qədər də güclü səs sahibi bir-birindən dəyərli milli klassik musiqi əsərlərini dinləyicilərə və tamaşaçılara təqdim edib. Onun Dilbərim, Cavanlığım, Sev Məni, Ay Qız, Duman, Bilirəm Getmisən kimi dillər əzbəri olan mahnıları musiqi sevərlərin qəlbini və ruhunu oxşayan unudulmaz əsərlərə çevrilib. Zaur Rzayev deyir, musiqi tək müğənninin və bəstəkarın deyil, Əgər musiqi insan ruhunun dərinliklərinə nüfuz edirsə, deməli o fövqəldir. Mən çox xoşbəxtəm ki, dərin kökləri ilə könüllərə yol açan Azərbaycan musiqisinə xidmət edirəm. Çoxsaylı musiqi sevər auditoriyaya qoşularaq, dəyərli sənətkarımız Zaur Rzayevi 70 illik yubileyi münasibəti ilə təbrik edirik. Milli klassik Azərbaycan musiqisinə verdiyi töhfələrə görə sənətkara minnətdarıq. Gözəl, Zaur müəllimin yaradıcılığına nəzər saldıq və maraqlıdır bilirsiniz nə? Cavanlıqdan olan o şövq, o ehtiras, o çılğınlıq, o səhnəyə bağlılıq bugün də yaşayır sənətkarın qəlbində. Cavanlığında deyirsən, bəlkə uşaqlığına qayıdaq. Hətta uşaqlığından başlayaq. Ona görə ilk sualı Zaur müəllimin özünə verəcəm. Zaur müəllim, dəmir yolçu Əli Hüseyin Rzayevin ailəsində böyüyən 8 yaşlı Zaur, dəmir yolçuların İstirahət mərkəzində konsert proqramında çıxış edərkən heç düşünərdim ki, vaxt gələcək bütün Azərbaycanın sevdiyi bir müğənniyə çevriləcək. O vaxtdan başlamışsınız da siz uşaqlıqdan okumağa başlamışsınız. Elədir, çox sağ olunuz. Minnətdarım ki, mən belə gözəl dostlarla bir yerdəyəm. Sizlərə minnətdarım. Kövrəldim, keçən günlərə qayıtdım. Əlbəttə ki, bu insan həyatıdır, insan ömrüdür. Biz elə doğulduğumuz gündən mübarizə aparırıq. Və talihim bir qismətidir ki, əlbəttə, mən də bu Azərbaycan musiqisində
müəyyən rolum var, müəyyən xidmətlərim var. Buna görə özümü bəxtiyar hiss eləyirəm, bəxtiyar sayıram. Hər zaman samballı musiqi oxumağı özümə rəva bilmişəm. Heç vaxt başı pozuq musiqilərdə olmamışam. Ümumiyyətlə, insanlarla da, gözəl insanlarla həmişə bacarmışam, ünsiyyət qurum. Yəni, bunlar mənim həyatımın demək olar ki, bayrağı olub. Əlbəttə ki, mən az yaşlarımda, mənim atam peşəkar dəmir yolçu olub. Kürdəmirdə stansiya rəisi olub. Yəni, mən Kürdəmirin Karlar deyilən qəsəbəsində dünyaya gəlmişəm, amma əslən kökümüz Hacı Qabullayıb, daha doğrusu xiləli, bizə xilə deyirlər, xilə tayvası. Yəni, 56-cı ildə Hacı Qabula köçmüşük. Əlbəttə, mənim həyatımda deyərdim ki, ən böyük rol oynayan atam olub. Yəni, atam məni 8 sinifə qutarıb, əlimdən tutub, gətirib Bakıya. Bakıda mən Mədəni Maarif Texnikumuna qəbul olmuşam, 9 sinif, 10 sinif oxumaqla bərabər. Sonra 67-ci ildə Asəf Zeynallı adına Bakı Musiqi Texnikumuna qəbul olmuşam. O vaxt Azər Abdullayev o texnikumun direktoru idi. Mənim də 17 yaşım vardı, məni götürmürlər ki, gərək səs 18 yaşına qədər səs formalaşır. Sizin yaşınız hələ düşmür, amma buna baxmayaraq, atam Əhməd müəllimlə getdi, təvəqqə elədi, xaric elədi ki, bu uşağı qırmayın. Çünki mənim ən böyük arzum idi Asəf Zeynallıya qəbul olmaq 69-cu ildə. Və Əhməd müəllim də sağ olsun, o insanı keyfiyyətləri üstün olan insan mənə dedi ki, bəs nə oxuyacaqsan? Dedim, çahargah. O illərdə də çahargah muğamı həmişə dəbdə olub. Hamı indi, hamı şur üst oxuyur. O vaxtda bütün mağınlar, təsniflər. Çahargah da əlbəttə qəhrəmanlıq rəmzidir. Mən nə isə yuxarıdan bir mənsuriyyə deyilən bir güşədən düşdüm, gəldim aşağı. 17 yaşında uşaq, arıq, cılız, balaca boy bir insandan elə bir səs çıxmağı, bunları birisi belə heyrətə gətirdi ki, bu necə olur? Bu səs bundan gəlir. Siz hardan öyrənmişdiniz onu oxumağı? Yəni onu yeri yerdə oxumağı? Qulaq asırdım gecə günüz. O vaxtı bilirsiniz, hətta... Musiqi duyumunuz güclüymüş. Musiqi duyumu çox. Həqiqi mənada oradan gəlib. Yəni mənim bütün qanunları pozaraq, məni 5 yazdılar, yəni sənətdə qəbul edilər. Səhəri də demək, Adil Babayev vardı, Fahir Taneroları. Yəni, məni bütün qanunlara zid gedərək, məni qəbul edilər. Hətta səhər bir sinifdə inşa da qoydular qabağıma, dedilər, bunu yaz, sən mütləq qəbul olmalısın. Yəni, ondan sonra mən Xan Əminin sinifində oxudum, Hacı Baba müəllimdə oxudum. Hacı Baba müəllim məni bir az təmbəh elədi ki, sən türk çoxuyursan, olmaz, yalan dünya, hər şey bomboş, nədən saçlarım, tələbələrimi körürürsən, deyilirsən. Neysə, məni xaric elədilər 3-cü kursa. Sonra Filarmoniya direktoru, Allah rəhmət eləsin, maestro Niyazı çox istəyirdi məni. Çünki hər ay orada mən 2 konsert verirdim. O konsertdən yığılan vəsaitlə simfonik orkestrin maaşı verilirdi. Nə danışırsınız? İnanın. Yəni, Niyazı da Niyazıdır, Niyazın üçün. Vasif Adı Gözələ çox gözəl insan idi, müəllimim olub. O da Kirişan direktor idi. Dedi, tez zaur qəbulləyin. Dedim, yox, Hacı Baba müəllimin sinifinə yox. Hacı Baba müəllim də ən sevimli tələbəsi idi mən. Dedim, mən Xan Əmdə istəyirəm oxuyum. Və elə doldu, Allah Xan Əmiyə rəhmət eləsin. Xan Əmdə Xan Əmiydi. Bu ildə 100 yaşı bitir onun, anadan olmasın 100 ildi. Onun sinifində oxudum, orada qutardım. Onu da qutarandan sonra artıq çox məşhur idim, ehtiyac yox idi. Bir gün Rəşid Behbudov, demək, onda Respublika Sarayı döyürdü. Leylin adına Respublika Sarayıdır. Orada bir konsertdə dedi ki, sən yaxşı oxuyursan. Gözəl səsim var, amma konservator savadı al. Bu söz, əlbəttə, o boyda dahidən bu sözü eşitmək nə deməkdir? Gəldim Süleyman Ələskərov, mənim həyatımda çox böyük rol oynayıb. Allahına, xanıma, Ağgül xanıma rəhmət eləsin. Onlar bax, məni demək olar ki, piyanist tutdular, vətənimdir. Ramansın Süleyman müəllimin, ölkəm, əsgər nariyasın. 3 əsəri mənə öyrətdilər yüksək səviyyədə. Onda Elmira Abbasov idi konservatorun rektoru, məni qəbul edilər konservator. Yəni, 6 ildə mən konservator savad aldım. Yəni, xanəndəlikdən ilk müğənni idim ki, mən getdim konservator savadı aldım. Akademik savad aldım və əlbəttə ki, ondan sonra başladım Koroğlunun Ariyasını oxumağa, ondan sonra baş Sevgili Canan, Ana Kür, Tofiq Qulyev, Səyid Rüstəmov. Bilsən, bu sənət indi hərdən bəzilər deyir ki, mən özüm mahnı yazıb oxuyuram.
Ama bu dahiler elim ben 53 yıl okuyorum hele bir mahnı yazmamışım. Çünkü ihtiyaç durmuram. Eğer Faik Süceddin'in Aftandir Serafilov varsa ben hayır olur mahnı yazım. Yani ben o mahnıları okuyorum. Zavrun Ali, biz program boyu sizin dilinizden tabii yaratıcılığınızla bağlı bazı faktları işitecek ama çok güzel ki başlangıçta böyle bir ekskursiya təqdim ettiniz bize. İndi Seyran Məlimle ben devam edeceğim ama bir şey diyeyim. Bak siz danıştıkça mərhələ mərhələ musiqideki inkişafınızı biz dedik ki, siz dəmir yolçu ailəsində doğulmuşsunuz və təbii ki, sizin uşaqlığınız, gəncliyiniz bu dəmir yollarında keçib. Tamam, mənə elə gəlir ki, o qatar səslərinin tıqqıltısı da hardasa sizin musiqi anlayışınızın formalaşmasında rol oynadı. Çünkü o özü də bir musiqi var axı. Doğru mu? Ritimlər, əlbəttə. İndi Seyran müəllim, sizdən nəyi soruşmaq istəyirəm? Təbii ki, Zaur müəllim püxtələşdikcə, inkişaf etdikcə artıq mətbuat onun haqqında yazırdı, televiziyalar onu işıqlandırırdı. Və maraqlıdır ki, mətbuatda ilk yazı yazan adam Zaur haqqında sizsiz. Doğru mu? Mən çox istəyirəm ki, siz biraz o illəri xatırlayasınız. Nədən belə qərara gəldiniz ki, Zaur müəllimlə yazını siz yazasınız? Biz bir dəfə Kubinka deyirdilər, Kubinka. O vaxt SSR-də iqtisadi zona olmayanda falan elə Kubinkada iqtisadi zonaymış sən demə. Orada oturmuşduq dostlarla yeyib içirdik, belə gördüm səs gəlir. Mən özümü Azərbaycanın ən gözəl dinləyicilərdən biri hesab edirəm. Mütləq suluxum var, filanım var. Bu da mənim işimdir. O oxuyur, mən də qulaq atıram. Hər ənin öz peşəsi, sənəti var da. İnanırsınız, uşaqlara dedim, sakit, sakit, sakit. Deməli, Kubinkada toydu. Dedim, bu saat gəlirəm. O səsi tutduğum, səsi tutmaq, birisi də təsəvvür edin. Səs də tutmaq olur, ip kimi. Ardınca ağırıb da sizi səs. Tuta, getdim, gördüm bir mağar toydu Kubinkada. Gördüm bir dənə belə İsti ölkələrdə doğulmuş, buna oxşatdım, bir oğlan oxuyur. Ərəbiyyədə. Ay Allah, bu nə qədir. Mən gəldim, uşaqlar mən də bir abir elədi ki, hardasan. Dedim, valla, bu biraz uzun məsələdir. Mən də onda tələb edim. Şərq fakültəsində oxuydum, axırıncı kuşda. Dedim, bu biraz uzun məsələdir. Sonra səsi çıxar. Mən Zaur'la heylə tanıdım. Sonra Zaur, bizim böyük sənətkarımız İslam Rzaev, Zaur Rzaev, çox adam da qoşurdular da, familiə olan kimi. Nailə xanım da bu işləri yaxşı bilir. Və hətta bir dəfə Zaur'un konserti vardı. Dedilər ki, Zaur bugün İslam Rzaev'in Hollandiyadan gətirdiyi mikrofonla oxuyacaq. Düzdür Zaur. Yəni, onu hər adama vermirdi. Zaur, yəni o vaxtdan bizim dostluğumuz başladı. Və sizə bir söz deyim, səs haqqında mən bir-iki kəlmə deyim, ona görə ki, Zaura aiddir, elə bizə də aiddir. O oxuyur, oxuyan kimi ona aiddir. Bizə də aiddir, biz qulaq asan kimi bizə aiddir. Səs sözdən də qabaqdır. Səs sözdən də qabaqdır. Bəzən tərsində deyirlər, elə şey yoxdur. Səs insanın özündən də qabaqdır, mənim əzizlərim. Çünki insan dünyaya, insan yer kürəsinə gələn ən cavan məxluqdur. Ondan qabaq dinozavrlar, ixtozavrlar, onların səsi, canım sənə desin göy gürültüsünün səsi, çayın səsi, yəni hələ söz insan gələndən sonra yarandı da. Baxtiyar Vahabzadə deyirdi, çox gözəl fikirdir bu. Əvvəlcə səs idi, sonra söz. Dünya sözdən yaranıb, belə deyirlər, amma səsində gözəldir. Əslində söz. İndi bir dənə, bunu mən bir cümlə ilə subut eləyəcəm. Əslində, söz səsin içindədir. Bax, təsəvvür edir ki, mənim səsim yoxdur. Mən danışa bilmirəm, mən nə söz deyəcəm. Deməli, mənalandıran səsdir də. Adi şeydir. Mən adını çəkmək istəmirəm. Birim bir qocaman jurnalistin səsi batmışdı. Jurnalistin də içi həmişə sözlə dolu olar da. Danışa bilmirdi. Yəni, Zaurun səsi, mən bəyə özünə dedim çöldə, dedim sən bir 10 il qabaq, ya belə bu günlərdə sən əgər sənətə gəlsəydin, sən deməli Azər balamızlıq vurub keçərdin. Azər Zaurun. Əslində, Azər Zaurun filalıdır da, elə deyil. Amma indi mən çox sevinirəm, onu kim necə istəyir elə qəbul eləsin və böyük mənada. İstəyirəm başa düşünlər ki,
İndi iş elə gətir ki, Zahir Azaz Azərbaycan üçün çox böyük xanəndədir, çox böyük müğənnidir. Əslində xanəndə də, müğənni də, elə ikisi də eyni şeydir. Biri ərəbcədir müğənni, biri farsçadır. Bizim dilimizdə oxuyan müğənni, amma bizlər belə formalaşıb ki, romans oxuyanlar bu qəbildən filan onlara deyirlər. Xanəndə də tutaq ki, Yaqub Məmmədova deyirlər. Sırf muğam və seyyan. Yəni, Zaurun səsində o cür imkanlar var. Zaurun səsi, o deyirə filan kəs, çox imkanlı adamdır. Zaurun səsi çox imkanlı səsdir. Allah şükür, siz indi burada peşəkar qardaşımız Gülistan xanım oturub, Aftandil oturub bunlar. Bu səs, həm də mən bir, haradasa Zaurun 50-liyində də bir yazı vardı. Deməli, orada mən yazmışdım ki, Zaurun səsi çağıran səsdir. Bu çağıran səsli sözünü ayrı götürəndə biraz lütqom görünür. Amma xalq nə deyir? Deyir, çalıb çağırmaq. Başa düşdün? Odur. Çağırış. Zaurun səsi o səsdir. Çalan, çağıran. Hətta o, bizim bu balaca qaqaşımızın ki, bu saat Avropanın çövürür istədiyi kimi, təsbih kimi çövürür. Onun balaca toyunda mən dedim, o vaxt biraz vəziyyətlə dağırdı, dedim ki, Azərbaycan hərbi sistemində necə ki, Zaur sənətdə generaldır. Tamaşaçılar üçün balaca haşiyə çıxaq ki, bayaqdan deyirsiniz, Avropanı çevirib çevirən balaca bala Azər. Bu, Azər, hörmətli tamaşaçılar, Zaur müəllimin oğludur. Onun sənətini davam etdirir, konservatoriyada bitirdi və indi İtaliyada oxuyur. Mənim atamın gözəl karyerası olub, var. Yəni, böyük insani keyfiyyətləri var. Mən atama can sağlığı, yalnız və yalnız can sağlığı arzu edirəm. Çünki digər amilləri mənim atam həyatda əldə edib. Və belə deyim, mənim atam mənim üçün böyük nümunədir. Tək ona görə ki, yox, mənim atam olduğuna görə yox. Bu şablon söz deyil. Çünki mən atamdan çox şeyləri öyrənmişəm və bugünkü gün mən əcnəbi bir ölkədəyəm artıq çox illər. 2010-cu ildə mən ilk dəfə çıxıb gedmişəm, yəni mənim 20 yaşım tamamlanmamışdı. Bilirsiniz, əslində, yəni atamın mənim püxtələşməyimdə böyük bir əməyi var. Həm musiqiçi kimi, həm bir insan kimi, təbii ki, ailəmin, amma hal-hazırda mən atamı qeyd eləmək istərdim. Və mənim atam mənim üçün nümunədir, çünki mənim atam həm sənəti, həm atamın böyük sənəti var, həm böyük insani keyfiyyətləri var. Heç vaxt sənətin ailəsindən üstün tutmayıb, dostlarından üstün tutmayıb. Bu çox, yəni heç bir zaman həyatı itirməyib. İnsan var, nəyisə əldə eləyir, dəyişir. Mənim atam mənim yaxın dostumdur, biz həm dostuq. Yəni, bizim aramızda heç bir sir belə yoxdur. Təbii ki, mən özümü çox xoşbəxt sayıram ki, mən bu ailədə, məhz bu ailədə göz açmışam və özümü çox xoşbəxt sayıram ki, mən Zaur Zayvın oğluyam. Bu, təbii ki, böyük bir məsuliyyətdir. Çünki mənim valideynim, mənim atam ən azı mənə o zaman dəstəyini göstərdi ki, yəni, o əmin idi ki, mən ən azı onun gördüyü işləri, yəni, o səviyyədə ən az olmalıyam. Ona görə də mənim atam mənə dəstəkdir. Təbii ki, ona görə ata, səni öpürəm, ürəkdən təbrik edirəm və bu yaxınlarda görüşmək ümidi ilə. Salih dedi, 73-cü ildə onda Zaur Dilbərin bir ilə çıxmışdı. İlk dəfə Əhməd Bakıxanov kimi məhəngdən Zaurunla bağlı intervyu aldım Ədəbiyyat qəzetinə. El oldu ki, bir təhər bunu ötüşdürdük də, o olmazdı, Zaur haqqında yazmaq da olmazdı. Təkcə söhbət Zaurdan getmir. Cavanlar hələ cavandı, ulandı, gəldi. Nəsə iş elə gətirdi ki, orada belə redaktorunda o qədər xəbər olmadı, bu intervyu getdi. İnanırsınız, Zaur Allah şahidir. O, indi adlı sanlı, narodlu filan adları sənətlərindən 1000 dəfə ağır olan, yəni o rütbələri
senet yoktu ama ad da verilip ad ağır şeyler. Rütbe var. He. Ve töküldüler geldiler Edebiyat Gazetesi'nin redaksiyasına, redaktora şikayet ettiler ki bu Zavru Zayıf kimdi, bu ne okuyandı, bunun hakkında niye böyle şey yazmışsınız? Bildiniz. İndi sonra yine söhbet ettiler. Bir de Zavru'nun Filarmoni'de konsertleri gedende onu Bek Düz dedi ki o simfonik orkestrin maaşını verdi. Yani. Bek Nail'e Hanım'a derim ki Zavru'nun konserti olandan sonra seherisi günü 5-6 tane dülger gelirdi Filarmoni'ye. Seyredelim, gelin bir eleyek. Bir de Meşoğlu'nun harrat meselesi hakkında biraz sonra danışalım. Meşoğlu'nun güllerin içinde kızlar. Ha? Kızlar. Aha, esas mesele. Nail'e gel ki Zavru'nun hasiyetinde tanıyorum. Buna halk sevgisinden daha çok, daha vacip, bunu daha ileri yaparan o güzel kızların buna olan sevgisi o. Ben bunu yakış tanıyorum. Hayır dua. Seyran Bey'im gelin belirleyelim bu mevzuları. Hayır dua ile sevgini biz geçek devam elettirerek. Fergin bilirik. Siz indi de galiba sevgiyle çırpınan adamsınız. Biz devam eleyeceğiz bu mevzuda. Seni gözlemekle gözlerim soldu bilirim ki yoksa bir günüm bir güne beraber oldu bilirim gitmişsen seni gözlemekle gözlerim soldu bilirim ki yoksa bir günüm getirip dile neşe aşık olup birbirler güle hasret çektim seni sevdim gönül verdim hasret çektim gönül verdim seni sevdim ben. Beraber yürüdük biz bu yollarda. Beraber islandık yalan yağmurda. Şimdi söyledin bir şarkılarda. Bana her şey seni hatırlatıyor. Beraber yürüdük biz bu yollarda. Aftan değil mi? Yani çok özüne məxsus baxın. Oturuş, duruş, hərəkət. İndi başlayacaq, indi başlayacaq. 50 illik dostusunuz Zahir müəllimin. Bu dostluq haradan başlayıb indi siz deyəcəksiniz, amma bildiyimiz qədər siz bütün dünyanı gəzmişsiniz. Hindistan, Yaponiya, Amerikada da olmuşsunuz, Orta Asiya ölkələri, Rusya, Azərbaycanı qarış-qarış gəzmişsiniz birlikdə. Hələ onların birlikdə toyların deyəsiniz. Toyları, getməkləri. 45 ildən çox bir yerdə toylarda olublar. Əsli məsələ bizim görüş məsələmizdir. Özümüz görüşmüşük filarmoniyada. Mən o vaxtlar filarmoniyada işləyirdim. Demək, solist işləyirdim. Bitirib, yer qalmayıb ki, bitirməsin. Daha bayaqdan saybısız. Mən daha təkrar edəm. Hələ rıbrı çəkin qon demədim. Hələ balıq çəkin qon. Əsker gedməmək üçün gedib görmüşsün. Hələ bunu tarırıb getir olursun. Yaxşı da deyir, etiraf edin. Olursun, tarırıb getir. Bursuda belə məşhurlaşıb Zahur. Biz də bir yerdə bir nəsə səfərlərimiz oldu dövlət tərəfindən. O adamı seçtik. Bir tane Japonya'yı seçsem kifayet değil. Japonya'da olduk. Sonra bütün esel mesele ondan ibaret ki Azerbaycan'ın bütün bölgelerini biz döne döne tekrar edeydi konsertler vermişik. Çünkü bu bizim müqəddəs borcumuzdur. Biz halk sənətkarıyıq. Halk sənətkarı yani o deyirlər halk artistidir. Oyunla bitmir ki mükafatı aldım,
loğalandım. Bunlar çok öyle vacib meseleler değil. Onu veriblər sənə. Yani zähmet nəzərə alınıb. Demek Zahir Rüzeyevlə bu filarmoniya meselesi onda bizim gözəl böyük sənətkarlarımız Həzbubey Hüseynov, Yağun Məmmədov, İslam Rüzeyev. İslam Rüzeyev. Arif Babayev. Arif Babayev. Təllət Qasımov. Əbül Fədəliyev. Xan Şunski. Xan Əmir. Bunlar hamısı filarmoniyada yaxşı yanında skamyalar vardı. Orada hamımız gəlirdik, yığışırdıq. Ben de bunlardan yaşta biraz kisiydim ama kaynar bir həyatla kesildiğimə göre kaynar kazanıyor. Hərdən koşulurdum bunlara da. Nəsə bu Azərbaycana karşı bizim göstərdiklerimiz böyüdü. Zar, nəsə deyim, bayaq dedi de balıq texnikumundan. Balıq texnikumundan. Sənin de yer baxmışam da. Sənin de yerine gidip təhsil almışam. Ama o düzdür. Mənim o vaxtlar vaxtım olmazdı. Olsa istəsəydim de oxuyamazdım. Çalmaqdan vaxtı yok idi de. Əvvələ mən külfətdar idim. Üç bacı götürmüşəm. Maşallah. Yani evden kızı yola çağırmak çetin meselelerdi, düzdür mü? Elbette. İki kardeş da bir de iki atam anam, bunlar rahmeti yedim. Bunları da ben yola vermişim. Bin tane kırak yerden ona bir manat pul değmeyip. Haftanın ben biz devam edeceğiz. Size teşekkür. Evet. Çok sağ olun. Çok güzel fikirlerinize. Konaklarımızın her birine ayrı bir münasebet. Faik Məlimlə danıştınız. Faik Məlim ile sizinle devam edeceğiz. Sizin güzel mahnınızı okudu Zaur Məlim. Programı sizin bəstənizlə açdıq. Ümumiyyətlə bir vakalçı kimi, bir müğənni kimi, sənət insanı kimi, bir dost kimi sizin dilinizden Zaur Rzayev'i eşidəyik. Mən ilk önce istəyərdim Zaur'u təbrik edeyim. Ve arzum ondan ibarətdir ki, bir bu boyda da yaşasın. Onun için ki, insan hayatta əziyyət çekip, mesela balak texnikumundan söhbət gelmir, ama bu boyda öz üzerinde işleyen adam, tabii ki onun bəhrəsi uzun iller elim olmalıdır, bilirsiniz, hayatın. Nəvələri var, min dənə öz fikri, zikri var o yaşda. Mən istəyərdim İslam Rzayevin sözünü, burada tekrar edeyim, İslam Rzayev deyirdi, mən dövlət oxuyanıyam. Zaur Rzayev dövlət oxuyanı olub. İlk önce onun için konsert başta olub, sonra kalan onun hissa tədbirleri olub. Konsertlara mütləq gedərdi. O söhbət Gülağa Məmmədova da, Şövkət xanıma da, onlar için o progresiv bir şeydi de. İlk önce o idi. Kendi deyirəm, muğam oxuya oxuya daxil olmaq konservatoriya və orada akademik bir savad almaq çətin bir şeydi və çox bir qısa zamanda Azərbaycanın bəstəkarları Vasif Adıgözalov olsun, Süleyman Hacıxan Məmmədov olsun və digərləri olsun, mən olum içərisində və digərləri olsun Zaur Zayevın səsinə vurulub və Zaura gözəl mahnılar yazır. Mən gedirəm biraz tarixə. 90-cı ildə mən Mahnı Teatrın Rəşid Beybutov'un müdürü idim və bədii rəhbəri idim. O vaxtlar İlhama xanım, Zaur Zayev və digər orada deməli Azər Zeynalov oxuyurdu. Digər oxuyanlar var idi, Aybəniz Aşımı. Biz getdik qastrolə Türkiyə. İşləmək idarədə birdi, görüşmək birdi, amma bayra gitmek, harici gitmek ve uzun günler bir olmak bu bambaşka bir ünsiyyətdir. Ve böyle oldu ki, ben Zaur'la bir atelde kaldık, bir numarada kaldık. Çok bu 12 gün, ben size deyim, çok güle güle, çok şen, sevile sevile gitti. İlhama bir tarafta, Zaur obisi tarafından, haha bir de gördü, İlhama kalktı yukarı restoranda, haber tuttu ki orada yemek havayı da almışlar. Bir görün bunlar oturumlar, kefil iyiler dedim, böyle de böyle, bu da havaydı. Bak böyle bir nüanslar dedim ben, ama en asası oldu ki Zaur'un hamri yorulup Zehir Bey'le. O
qatarların səsi də orada rol oynayır. Amma ən əsası odur ki, radionu qulaqsanda informasiya radiodan gəlirdi. O balaca radiolardan Moskviç var idi. Bəli. Orada Üzeyir bəyin musiqisi gəlirdi. Bu onu apardı musiqiyə. Elə mən də elə onu... mən də getdim elə onu Üzeyir bəyin... Mənim əlimdən tutum, mən də getdim Asif Zeynallıya o vaxtlar fortepiano fakültəsində, amma mən görürdüm hamısını və orada doğrudan da muğam addeli var idi. Zaur Zayev bütün Azərbaycan bəstəkarlarının məktəbini demək olar ki, başdan ayağa kimi səhnələrdə, xaricdə, hər yerdə oxuyub və hər yerdə deməli göstərib. Rəşid Beybutun bir sözü var idi, deyir, mən hər yerdə deyir, Azərbaycanla, vətənlə, sənə həsr eləyirəm, sənin üçün oxuyuram, tərənnüm eləyirəm Azərbaycan. Zaur Zayev də eyni bir, bax, mən deyərdim, o şuarla deməli, öz həyatını aparıb, mən bir də onu təbrik eləyirəm və istəyirəm, biraz da Azərdən danışım onun oğlundan. Azər də oradan da Azərbaycanın fəxridir. Zaur bir söz deyirdi, birini deyir, icra başçısı eləyəcəm, o birisi polis rəisi olacaq. Belə oldu ki, polis rəisi getdi, Laskalada başladı oxumağa. Həyatın keçmə-keçliyinə var. Və Azər bura gələndə mən onunla görüşmüşəm, buraya əlaqasında. Mənim Azərlə böyük fikirlərim var. Məsələn, mən indi Şuşa İnciləri yazıram, mən Zəfər Simfonik Poema yazdım indi. Gözəl, Zəfər Şuşaya ilgili Zəfər Şuşa İnciləri. Mən çox istəyərdim ki, təbii ki, Azər biraz gəlsin bizim də xamrımızın içində biraz, o da biraz. Gözəl, gözəl, sağ olun. Mütləq. Mən bir də təbrik edirəm. Orada olsa idmançı idi də, idmançı idi. Dünya çempiyonu. Balaca. Elə deyil mi? Dünya çempiyonu. Dünya çempiyonu. Erməndi mal kimi döyəndən sonra dünya çempiyonu. Kırdı qaburğası. Necə oldu ki, kungfu çempiyonu getdi? Bizdə belə də mən gedib rubri texnikuma girmədim. Mən bir söz deyim Zaur müəllim. Bayaqdan neçə dəfə də bu rıblı texnikumu deyirsiniz. O yaman sizdə belə iz qoyub o balıq texnikumu. Yox, balıq texnikumu daxil olanda əskəriyə götürmürdülər. Mən bilmirəm. Ona görə elə çox maraqlı qaldı. Balıq ara əskəriyə. Başqalarına yox, məhz balıq. Balıq mənə danışdı. Haftandır müəllim, sənətkarlardan biri şəhərdə mənə rast gəldi. Ona qucaqlayıb öpüb məni. Sənə canım qurban. Ay Zaur, sən biz harada ara gedirəm, orada balıqdan söhbət edir, səndən danışırlar. Sən bilirəm, əli uzundur. Bizə bu sevriyə qədər asətirilə bir təşkilə. Bunu da deyib, gözüm üstə. O vaxtdan çıxım arada. Amma mən bir şey də heyvistənirəm ki, Faiq müəllim, demək, mən bu qədər bəstəkarların mahnılarını oxumuşam, həqiqə mənada çox olduqca. Yəni, sevə-səvə oxumuşam. Bir özüm-özümü bağışlamıram ki, bir dənə heç olmasa balaca bir simfoniyaya yazmadım. Ki, desinlər, Zaur da yazmağı bilir. Hələ gec deyil. Məncə də, hələ gec deyil. Oxuya bilərsiniz və yaxud da ki, Azər bunu, oğlunuz bunu... Arzularınızı oğlunuz gerçəkləşdirir. İndi o simfonik əsərləri ifayədir. Mən işitirir də, mən gülməsin. Lap yaxşı. O zaman siz aranızda sövdələşməkdə olun, biz keçək Cavanşir müəllimə. Cavanşir müəllimə keçək. Və Cavanşir müəllim əməkdar məşqçidir, bayaq burada qeyd olundu və eyni zamanda Cabir Novruz Fondunun rəhbəridir və burada olmağı da təsadüfi deyil. Çünki Zaur müəllim Cabir Novruzla həm yaxın dost münasibətləri vardı, həm də onun sözlərinə yazılmış mahnıları oxuyub. Elə bir dənə cavanlığım mahnısı nəyə desəz dəyər, tələsən insanlar. Yəni, bizim yaşdan söz düşəndə o mahnını yadımıza salıb kövrəlirik. Buyurun, Cavanşir müəllim. Əvvəla, mən istərdim sizə öz təşəkkürümü bildirim ki, siz bu verilişi hazırlayanda gözəl insanlar yaddan çıxmır, sağlığında öz qiymətini alırlar. Belə insanların qiymətini alması bizim gələcək nəsillər üçün də böyük bir örnəkdir. İkincisi, mən istərdim onu qeyd edeyim ki, Zaur Rzayev doğrudan da nəinki Respublikamızın, şərq aləminin, mən deyərdim ki, görkəmli müğənnilərindən biridir. Zaur Rzayev həm vakalı, muğamı elə ifa edir ki, inandırım sizi, yaxşı vokalistlərimiz bizim muğamını oxuyanda biraz nəsə çətinliklər çəkirlər. Amma Zaur Rzayev vokalı, muğamı, bəstəkarlar mahnılarını elə ifa edir ki,
onları bir yere topluyor. Onların demek olar ki yaşayır, nefes alır Zahir Rızaev. Zahir Rızaev'in ben isterdim ki bir iki onun 70. 80. yıllara bir seyahat eliye. Ve orada görecek ki Zahir Rızaev hakikaten de Azerbaycan halkının sevimlisine çevrilen bir insan olup. Hatta o ses yazma stüdyoları vardı. Ses yazma stüdyolarında Zahir Rızaev'in en çok popüler mahnısı vardı. Dilber'in mahnısı. O mahnı çok demiyorlar ki insanlar tarafından sevilirdi. O ses yazma stüdyolarında onun için nöbet yanırdılar ki Zahir Rızaev'in mahnılarını. Zahir Rızaev hem de idmançılarla çok dostluğu edirdi. Zahir Rızaev'in dostluğundan ibaret idi ki o idmançıları sevirdi. Şimdi özü idmançı olmasaydı da herhalde öyle insan yoktu ki bizim aramızda idmanla meşhur olmasın. Ama Zahir Rızaev'in böyle bir hasiyeti vardı ki idmançılara olan münasebeti. O vakit idmançılar demek olar ki en necə deyim size biraz matı cahitçe kasıp uşaqlar idi. Onların toylarına, onların Aftandil müəllim özü bilir ki özü onların toylarına misal üçün Şevski elə kömək edirdi ki sonradan o idmançılar Zahir müəllimlə dostluq əlaqəsini biraz da genişləndirirdilər. O idmançılarımızdan Aydın İbrahimov, mən Allah rəhmət eləsin, qeyd etmək istərdim. Mən Xudu, Xuda verdiyini qeyd etmək istərdim. Futbol, yaxşı futbolçu olmuşdu. Sonra mən istərdim, Məhiyyətin Allah verdiyim toyunu. Siz Ceyhun Məmmədovun toyunu. Ceyhunun da toyunu. Demək olar ki, siz eləmişsiniz. Bilirsiniz, insanda gərək ürək olmalıdır. Ürək olandan sonra o məhəbbət, sevgi gələcək üçün hamısı öz arzusunu gətirəcək onların hamısını. Ürək olmayandan sonra istəyirsən kim olursan ol yine. Zahir Rızaev'di, Aftandil müəllimin evi orada ştabdı. Girişardılar oraya, Aftandildi, Zahir Rızaev'di, sonra İslam Rızaev'di. Biz bunları həmişə görərdik, onların səslərini həmişə duyardık. Bizim bir dostumuz vardı, Xosrov, Cəfərov, Allah rəhmət eləsin, güləşçiydi. Onun da demək olar ki, bir, onlar Aftandillə üzbəüz qonşuydular. Mən onu istərdim deyim sizə ki, bilirsiniz, bugün xanəndələr, oxuyanlar qiymət danışırdılar. O vaxt qiymət yox idi. O vaxt, indi bunu necə deyim sən, insani hərəkətlər çox idi. İnsanda olan münasibət daha çox idi. Danışmağa, heç olmaz. O vaxt, misal üçün, 1500-ə, indi belə açıq danışalım, 1500-ə onun ansamblından bir yerdə onlar toya gedərdilər. 800 manata toya gedərdilər. Zahir müəllimin. Hətta 70-80-ci ildə Zahir adı populyarlaşdı. Bəli, bəli. Çox adam öz evladına Zahirun adını qoyurdu. Çox adam öz Zahirunla, misal üçün, ünsiyyətdə olmaq istəyirdi ki, onun gözəl xasiyyətləri... Mənə elə gəlir, Zahir müəllimin də bəxti onda gətirib ki, ətrafında adamın sağı solu möhkəm olanda adam ürəkli olur. Bilirsiniz, o xanım İsmail qızının gözəl bir sözü var, deyir, ürəyə ürək verəndə ürək ürəkli olur. Yəni, bu ürəyə ürək verən insanlar var ki, o ürək ürəkli olub. Başa düşürsünüz. Oturublar, yanbayan oturublar, ona görə biraz... Şey yana bax, qardaşlar. Bəli, indi biz keçək o cinahdan bu cinaha. Gülistan xanımdan bax, biz Seyran müəllim gözəl bir söz dedi ki, səsdən gələn söz. İndi bayaqdan qonaqlarımız arasında hamısı kişi xeylaqlarıdır, kişi səslərindən gələn sözləri eşidirik. İndi buyurun, bir o gözəl xanımın gözəl səsindən gələn sözlərə qulaq asaq. Çox sağ olun dəvətiniz üçün. Çox təşəkkür edirəm. Öncə dəyərli sənətkarlarımızı, bu əziz insanları. Azərbaycanın simasıdır bu şəxsiyyətlər hamısı. Və bugün Zahir müəllimin ətrafında məhz belə insanlar olmalıdır. Çünki ömrü ilə, yaradıcılığı ilə, həyatı ilə Zahir müəllim qazanıb bunları. Və o dostluqların içində mən də varamsa, nə xoş mənə. Zahir müəllimlə bizim yaradıcılıq dostluğumuz, ümumiyyətlə ailəvi dostluqlarımız 25 ildən, bəlkə də 30 ilə yaxın bir dövr dayanır. Mən gənc illərindən bir yerdə çalışmışıq Zahir müəllimlə. Zahir müəllim
bax, hamı Zaur müəllimin populyarlığından danışdı, Zaur müəllimin həyatda necə insan olmağından danışdı. Zaur müəllim o qədər vətənpərvər bir şəxsiyyətdir ki, Zaur müəllimlə biz Müdafiə Nazirliyinin Həzi Aslanov adına hərbiçilər evində biz ansambl rəhbəri idi. Zaur müəllim bədi rəhbəri idi və mən də orada salis kimi dəvət olmuşdum, çalışırdım biz bir yerdə. Elə bir hərbi hissə yox idi ki, biz orada olmayaq 90-cı illərdən üzü bu yana. Elə bir əskər yox idi ki, biz onun yanında olmayaq. Elə bir tədbir yox idi ki, fərqi yoxdur. Ölkəmizin o çətin illərində, hərbi quruculuq illərində hərbimizin və o çətin illərdə biz Zaur müəllimlə bərabər həmin hərbi hissələrdə, həmin əskərlərin qarşısında konsertlər verirdik və bu əslində bir sənətkarın, bir xanəndənin mi deyim, müğənninin mi deyim, öz vətəninin qarşısında, dövlətinin qarşısında verdiyi bir öhdəlik idi, verdiyi bir cavab idi. Biz də öz sahəmizdə, öz işimizdə bir əskər idik və bunu göstərirdik. Zaur müəllim uzun illər, 20 ildən artıq bir dövrdə orada rəhbərlik etdi və Zaur müəllimlə biz səfərlər dostuyduq. Konsertlər, səfərlər, qastrollar. Və saysız hesabsız bizim səfərlərimiz olurdu və bir dəfə də biz qatarla uzun bir səfərə gedəsi olduq, yəni qatar yolculuğumuz oldu. Və həmin yolculuqda bayaq çox dəyərli sənətkarlarımız qeyd elədi, o yolculuqda o insanı tanıyırsan və bir dost kimi onu kəşf edirsən, bir insan kimi kəşf edirsən. Bax, Zaur müəllim məhz həmin insanlardandır və Faiq müəllim çox gözəl bayaq qeyd elədi, Hacı Bəyovdan qidalanaraq sənətə gələn sənətkarlardandır Zaur müəllim və biz hər birimiz də əlbəttə ki, onların davamçısı olaraq bu yolu tutaraq inkişaf edirik və bizim üçün də sənət, bizim üçün də bax o konsertlər, bizim üçün də teatr fəaliyyətimiz öndə birincidir və ondan sonra biz başqa işlərimizi də, toylarımızı da, başqa yaradıcılıqlarımızı da hamısını bax həmin o dövlətimizin bizim öhdəmizdə qoyduğu o işlərdən sonraya keçirtmişik. Və məhz ona görədir ki, bugün Zaur Zayevdir. Məhz ona görədir ki, bugün Afnandil İsrafilov sənətkarlarımızda. Sözüm qalıb bir iki cümlə. Buyurun, buyurun. Yadıma düşdü. Əsas məsələdir. Zaur Zayev zabitlərinin rəhbəridir, bədii rəhbəri. Avtadil müəllim, o bizim yadımızdaydı, biz ona mütləq toxunmuşuq. Tez-tez mənə çağırır, öz maşini ilə otur, hara görərsən. Beylə qana. Yeni baş tut. Qusara. Gelirik bir şeyə. Könüllü elədir. Əskərlərimizlə, hərbçilərlə görüşməyə. Bəli, bəli. Gəlirdik, orada görüşürdük, bunlara konsert verirdik. O da bir ayrı səhifədir onun həyatında. Özdə bir sən tez-tez, bir var ki, elə belə xala xətirin qalmasın, o var axı. O da dövlətin işi Atalar misallara əmələ gəlməzdi. Əziz qonaqlar, nə deyirsiniz Gülüstan xanım bizim üçün gözəl bir mahnı ifa eləsə? Bəh, bəh, bəh. Əla, o zaman biz alqışlarla dəvət eləyək. Bağçalar
Gülistan Əliyeva, teşekkür ederiz size. Zaur müəllim, bayağı Laftandır müəllim de söyledi bunu. Siz bir 20 ildən artıq zabitler evinde çalışmışsınız. İndi deyəsən artıq təqaüdçü. 22 il dayanmadan qüsursuz. Necə oldu ki, sevilən bir müğənni zabitler evine üst tutdu? İllərlə də orada qaldı. Çok qəribədir ki, bu maraqlıdır. Siz düzgün sual qoyursunuz ortalığa. Yəni, sənət adamları o devirdə, elə hər hansı bir devirdə, görürsən ki, dildə o qədər vətənpərvərlik ruhunda danışırlar, eləyirlər, sağ olsunlar. Və birin qoyub birinə keçirəm, Faiq müəllimi mən təbrik edirəm. Bu yaxınlarda böyük bir simfonik poema yazdı, sırağım mənə göndərdi, qulaq astım. Bu müharibə, zəfər poeması. Onu inanın ki, bax, bu müharibə haqqında nə qədər çəkilən, deyilən, göstərilən, nə qədər gözəl, mərhəmətli fikirlər varsa, hamısının başında duran, ben çok sevindim ki, bəli, axır ki, bir büyük bir həcimli əsər, xor, tank, top. Yani bilirsiniz, bu göstərməklə insan adam səfərbərlir ki, bu dəqiqə mən Erməniyə qarşıyam. Mənim yadımdadır ki, 90-cı illərdə Allah Oktay Kazımova rəhmət eləsin. Oktay Kazımova, mən, yəni Firuzə İbadova salam göndərirəm, sağdır. Bir başqa, yəni mənim öz təşəbbüsüm idi, öz fikrim idi ki, gedək cəbhiyyə konsertlərə. Yəni, öz fikrim deyil, işimi gücümü atırdım. Yəni, bir avtobus tutardıq, bunun içərisinə su, siqaretinə bir konservi doldurardıq hamısını. Gedərdik, Gülistan xanım dolub yəqin mənə. Yəni, o bölgələrdə Murovdan başlayırdı, Toğanadan başlayırdı, Beyləqan, nə bilim, Şəmkir korpusu. Bu hansı illərdə? Bu 90-cı, 91, 92-ci illər. Bu illər, başlamış 92-ci illər. Yəni, gedirdik də istər istəməz və orada da sonra yəni, bunu gördülər ki, yəni, bu insan heç kəs demədən əsgərin qarşısında çıxış elə oxuyub, bu kollektivləri gətir orada və hamımız səfərbər idi və bununla bərabər demək o devirdə bəzi yoldaşlar mənə dedi ki, gəl sən, elə gəlirsən bu qədər cəbhə bölgəsində, gəl burada işlə. Dedim, baxın, mən işləyə bilmərəm, gündə bir yerə gedirəm, dəvətim var, konsertlər var, başqa şeylər var. Bu çətindir, bu mənim içərimdən gələn bir fikirdir. İstədiyim vaxt gəlirəm də belə. Neysə, boynuma qoydular, gəldim, bax, 93-cü ildən, 94-cü ildən mən sənədlə qəbul oldum, demək, Müdafiə Nazirliyində, Mağrı Rəqs Ansambulla.
Bunu Gülistan Hanım da böyle. Yani çok maraklı hayat idi. Ben ona da gurur duyuram ki. Çok şadam ki ben böyle. Hayatımın bir hissesi. Fidan Hacıyevan'ı ben orada davet edeyim. Aftandil Məllim Beyaz, Lütfüver İmanov gibi sənətkarı ayda bir de hemen hərbiçilerle görüştürürdüm. Hamil Əliyev, Yaşar Nuri, ne bileyim Seyran Səxavət. Faik, yani hamının bunları, bunlar da Rasim Balay, bunlar şəxsi dostluq nümunəsi vardı. Yani buna göre hamısı da ürək dolusu gəlirdilər. Mərkəzi zabitlər evində o əskərlərlə görüşlər keçirirdi. Və yaxud bunları hərbi hissələrə aparırdı. Avtomobillə hətta mənim maşınımı yığılırlar, bütün kollektivi götürürdüm, balacı hissəsin. Elə bir yerlərə gedirdi ki, ora inanın ki, heç tankla gedmək mümkündür. O balaca maşınla gedib var əskərlərə xidmət edir. Yəni bizim vətənpərvərlik burada oturanların hamısının canında içində olub. İndi vətən hamı deyə bilər. O mahnılarınızda da həmişə olub. Repertuarınızın da tən yarısı, bəlkə də yarısından çox vətən mahnıları ilə dolu olub hər zaman. Yəni biz vətən bizi vətən yetişdirib də. Zaur müəllim, bax bu yerdə Seyran müəllimlə bir məsələni istəyirəm davam edeyim. Bayaqdan bəri hamınız danışdıqca, Seyran müəllim, biz nəyi eşidirik? Zaur müəllimin bütün o istedadı, yaradıcılığı, o istedadından doğan məziyyətləri qarşısında bir şəxsiyyət sözü var. Bu adam tam bir şəxsiyyətdir. Və onun dövrünün ifaçılarının böyük qisminə bu şəxsiyyət sözünü şamil eləmək olar, özü də tam rahat. Baxın, indi bugündən, mən bugünə gəlmək istəyirəm, Seyran müəllim. Bugün səhnədə olan insanlarımızın, demirəm ki, şəxsiyyətsizlikdən əziyyət çəkirlər, amma o şəxsiyyət dediyimiz obraz çox azdır. O keçir arxa plana, düzdürmü? Nə etməli, necə etməli, nəyi götürməli bu adamlardan ki, bugün o gözəl yaradıcılıqları olan adamların biraz da şəxsiyyəti olsun da yanında? Bax, televiziyada deyirlər, yaman sual verdin. İndi onun olmazsın, doğrudan yaman sual verdin, düz verdin.
işlerin içinde seni, sen biraz kırakta durasan, bir var Çin içinde olsan, sualıma göre teşekkür ederim. Ama bu Zaur'du. İşte geldik, yakınlaştık Zaur'a. Şimdi balık texnikomuz adım Qağayına. Demeli... Hele biri de var onun ahırı sağlamış. Sonra deriz. Bak, biri de var. Şimdi hamımızın tanıyırıq da. Zaur Ruzayev 50 ildir bu işin içindedir. Kişinin oğlu halal olsun senin dedene. Bak, o kişinin hakkını biraz yedin. Dedin, dedem benim elimden tutup Bakı'ya getirir. Sen elinden tutup Bakı'ya getirmemişsen kabak seni dünyaya getirir. Ondan sonra seni Bakı'ya getirir. Allah ona rahmet eylesin. Demeli, Zaur 50 ildir bu hakkı safların içindedir. Ben öyle şeyler görmüşüm. Ben de günüm Filharmoniyada geçirdi. Ben Seyşinski'nin derslerine gidirdim. Elədir. Şərq fakültəsi yaxınıdır. Gedirdim, dedim, dərs belə olar. İslam Ruzayev, mən Seyran. Həmişəmişəm bir yerdə olmuşdur. Məsələn, Zaur, bir il qabaq, sənə bir toya dəvət eləmişdim. Yaxşı bir gözəl bir qızı olub, biləsən də. Allah var eləsin. Dedim, şəhidi ailəsidir, şairədir, elmlər namizədidir. Çox ləyəqətli bir xanımdır, Arzu Nehrəmli. Bəli, bəli. Hə. Sən deyir ki, deyəndə ki, filan kəsi yaxşıdır, gələk bir dənə də onu sübut eləyən bir şey deyəsən də deyir, qınamışam çoxu kimi, azmı kimi, çoxmı kimi, bir gecəlik yuxu kimi görməmiş, yozmuşam səni. Əladır da öz aramızda. Elə. Deməli, Zahurdan xahiş elədim, dedi, böyük məmnuniyyətlə. Məsələn, Zahur belə götürəndə söhbət şəxsiyyətdən, insanlıqdan gedir də. Zaur elə təhcə bizim nəslin bütün uşaqların toylarında olub, gəlib kişi oğlu kimi, söhbət ondan getmir. Söhbət elə sən dediyin o şəxsiyyətdən gedir ki, mən niyə belə eləməliyəm? Gəlib pulunda yazdırır toya, oxuyur da. Mən bilən beləsi ya biri olar, ya olmaz. Mən görməmişim. Hətta arada bir oynayırdı. Ola bilər, var. Ola bilər, var. Məsələn, bax, Avtandillə Salih Qadanam, Zaur oturub yan-yanaşdı. Bunlar həmişə elə bir yerdə olub. Mən də, mənim 19 yaşımdan bunları bir yerdə görürəm. Bax, indi nə tərdi, sənətdə hansı proseslər gedir? Bu da sənin sualın başqa bir hissəsidir. Elə bil ki, məsələn, bunlar köhnə sənətkərlərdir, köhnə kişilərdir. Bunlar köhnəlir, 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 o qədər köhnəlir ki, həmişə də köhnə qalmaq da olmaz axı. Artıq antikvara çevrilirlər. Belə bir proses var bütün sahələrdə. İndi isə böyük əksəriyyət köhnəlir, köhnəlir, köhnəlir və kiflənir. Antikvara çevirir. Mən avtandili indi Zaurla... Çox gözəl. Seyran müəllim yaradır da. Mən Zaurla çox yaxın olmuşuq. Biz çox yaxın olmuşuq. Çox. Bir adam olmuşuq. Can bir qəlb olmuşuq. Niyə? Yayda da bir yerdəydik. Xaçmazda. Bir yerdə həmiş olur. Ayda bir-iki dəfə də görüşürük. Şövalan, bu Şağanskidir, mən Şövalanski. Biz orada yaşayırıq. Biz də Rasim Balayev qardaşım. Məsələn, o ruh adamından söhbət gedir də Gülüstən xanım. Quran and olsun bir cavan var. Avtandil nə boyda populyarıdır. Da bu qarmanın anasını ağladırdı da. Məsələn, Filarmoniyanın yanında, ya haradasa Avtandil şəhərdə adama rast gələndə gendən görürdük. Zavr uyumaz ki, mən yandayım. Kendindən görəndə adam istəyirdi başlasın oynamağa, o rəqs adıyada düşür. Sənət budur. Zaur, həmşə, Zaurun bir dənə də fərqi var ki, başqa, laf elə bizim dram aktyorlarından, opera aktyorlarından və ümumiyyətcə sənətçilərdən bir dənə fərqi var ki, Zaur danışa bilir. Çünki fikri var özünün. Mənim yadımdadır ki, Gəldim Klub Fialetovda səs yazma studiyasında. Mən də konservatoriya 3-cü kursunda oxuyuram. Demək, mən dedilər ki, Novqodlu konsert çəkilir. O vaxt Funkuliorunda Brejnevin evi vardı. Orada çəkilir. Mən sənsiz oxumalıyam. Axı, bu yeni il gecəsi, sənsiz, mənim oxumağım. Nazim Zeynalov da o konsertin rejissoru idi. Gəldim studiyaya ki, bunu zaps eləyək. Nərmanov Əzimov, rəhmətli orkestr zadı yığdı. Gülağa Məmmədov gəldi, Ramiz Mustafa yerlə ki, Zaur, səni biz tanıyırıq, eləyirik, sən ara, sənsiz ara, xeyr ola. Sən bunu oxuya bilmərsən, sənlik deyil bu.
Dedim ki, ağa müəllim, mən evvela dedim, mən konservator sabadım var. Kemal Kerimov sinifində oxuyuram, professorum. Mən bunu notla öyrənmişəm. Bircə-bircə mənə bunu öyrədiblər. Qalan şeydə ürəyimi, səsimi qoyacağım onun üstünə, olacaq gözəl. Açanlar açana, yox olmaz, dedilər, sən konservatoriyada. Zəng elədilər ki, doğrudan mən konservatoriyanın axırıcı kursundayım. Kemal müəllim dedi, bak ki, biz onu Koroğluya hazırlayıq. Nədənsin sən? Bir ona qulaq askinat, gör filan. Düzündür, efir oxumağı başqa, konsertləri də başqa, amma sənsiz, yəni elə əl çatmaz bir zirvədir. Üzər bəy musiqisində. Bunu indi toylarda da, hər kəsən bunu oxuyur, bu olmazdı. Yəni, böyük bir çətinliklə, mən bunu oxuyandan sonra Gülağa müəllim qayıtdı ki, müəllim idi, Gülağa oxumadığı mahnılar qalmamışdı. Balaca bir səsində minə yaxın onun gözəl zapsiləri var. Bəli. Hamısını da orijinal oxuyub. Qulaq astı, Ramiz Mustafayev çox tələbkar, çox belə necə deyim, hər sərt şey, adam. Sərt adam. Baxmayaraq, neçə mahnılarını oxumuşam bunun. Yox, olmaz falan falan. Qulaq astılar, dedilər, axır ki, orkestrə təzə bir çaban səs gəldi falan. Yəni, orkestrə qoymurdular. Mən durum Şövkət xanımın yanında neyiniyim, İslamın yanında. Yəni, ola bilsin, mənim popülarlığım biraz yüksək ola bilərdi. Amma o sənətə, o böyük sənətkara o da hörməti vardı ki. Yəni, onun yanında istər istəməz, özü biraz aşağı aparırdın ki, o inciməsin, küsməsin səndən. Yəni, belə şeylər vardı. Subordinasiya yəni, gözlənilirdi. Yəni, Zahar müəllim, bir şey soruşum sizdən, indi danışdınız məqamı da. Vokal imkanları olan müğənni olmuşsunuz. Necə opera teatrında, opera səhnəsində bir, yoxsa bəlkə ifanız olub, mən səhv ola bilərəm? Yox, opera studiyasında. Yox, məni, opera səhnəsində, opera teatrında. Yəni, məni hazırlaşdırırlar ki, Koroğlu oyna. Ay, sağ olun. Koroğlu. Və niyə oynamadınız? Yəni, bayağı Faiq gözəl bir söz dedi. Kompleksiniz də gözəl dedi. Yəni, o da var o vaxtı bakir-makir, bu, zat, saç falan. Tamamilə elə bir ki, boyu qrimsiz, hazır Koroğlu idi. Hazır Koroğlu idim. Yəni, heç bir şeyə ehtiyac yox idi. O Faiq bayağı gözəl bir söz dedi. O Üzeyir bəyin ruhu biz bilmədən, o sıf Azərbaycanlıcım, uvertür ya biz qulaq asanda, darabaram, barabaram, barabaram. Bütün dağ, çay, toplar, müharibə gözün qarşısındadır. Bu uvertür Azərbaycan xalqının şəxsiyyət vəsiqəsidir, pasportudur, özüdür. Yəni, bu uverturada deyir ki, o minor yerləri var. Yəni, ağlamaq da bilirik, gülməyi də bilirik, vuruşu da bilirik. O uverturada bütün Azərbaycan xalqı öz əksini görə bilər. O şeylərə qulaq asarsa, insan Azərbaycanlaşır, insan özünü tapır. İnsan bilir ki, hə, fəxr edə bilərəm ki, Azərbaycanım. Ya, bax, həmin o musiqilər bizim hamımızın içərisində vardır. Bəli. Yəni, o cümlədən mənimdir. Zaur müəllim, siz bayaq gənclərdən danışdınız. Bəli. Bizim təbii ki, o gözəl gənclərimiz var. İstedadlı, özünü, sözünü bilən, yerini bilən, gözəl ifa edən. Və onlardan biri Mirələm Mirələmov sizi təbrikə gəlib. Hə, sağ buyurun, olsun, Mirələm. Çox istəyir, yolu gəlsin. Sanki qanadlı quşam, bu gün elə xoşbaxtam ki, sanki qanadlı quşam.
yaladan İndicə doğulmuşam Elə bil ki yaladan İndicə doğulmuşam Bugün mən bilmirəm ki Mirəl əm, təşəkkür edirik. Buyur, bir sənin də təbrikini eşidək. Mən də təşəkkür edirəm. Çox sağ olun, var olun. Təbii ki, bugün illərin sənətkarı, sevilən və çox dəyərli sənətkarımız Zaur müəllimin doğum günüdür. Mən də burada olmağımdan çox məmnunam. Buradakı əyləşən bütün ziyalılarımızı, bütün sənətkarlarımızı ürəkdən salamlayıram. Bir daha təbrik edirəm. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun. Təşəkkür edirik. Uğurlar arzu edirik sənə də. Sağ olun. Uğurlar, sağ olun. Avtandir müəllim, dostunuzun məclisində onun üçün nə ifadə edəcəksiniz bugün? Bugün o günlər başladığı günü biz heç bilmirik ki, o vaxt başlanır. Amma gəlib tatıb 22-ci ilə bu günlərdə gələnə qədər çox musiqilər ifa etmişik. İstər Zaur Rzayev, istər mən, istər Faiq Sücəddinov. Bu hələ yazmaqla məşhur olub, hərdən solo da ifa edir. Bugün də gələ bir dənə Ağfart Royalda bir şey çalaydı. İndi nəsə... Hələ fikirləşirik. Götür qoyulur. İnşallah. Demək istəyirəm ki, o günlər ki keçir, mən fikirləşdim ki, Zaur bu qədər bugün biz tərifləmişik, tərifə layiqdir.
Ama hansı melodiyanı ifa edeyim ki bunun adıyla düz gelsin. Ona göre bu melodiyanın adı, ifa edeceğim melodiyanın adı Koca Kartal'dı. Sen kocanı çıkardın. Koca Kartal ne gezirsen? Kartal içtim. Sen bu düz demek. Koca Kartal. Koca Kartal ne demeydi? Koca 90 yaşında oldu. Koca Kartal. Buyurun onda. Uca Kartal. Uca Kartal. Uca Kartal. Uca Kartal. Ona göre... Bana hesr edirsen de bunu yani. O ele... Uca Kartal. Ya da Ucal Kartal. Koca Kartal. Ne gezirsen? Elə ikiniz də gəlin beləyə, ikiniz də qartalsız, ikiniz də ucadasız. Çıxın siz səhnəyə, bir qartal, o biri qartal. Çox sağ olun, sənətkar. Çox gözəl, çox sağ olun. Təşəkkür sizə, çox sağ olun. Verilişimiz davam edir, əziz tamaşaçılar, əziz qonaqlar. Cabir Novruz Mədəniyyət Fondunun Cavanşir müəllim rəhbəri olaraq fond adından Zaur Rızayeva 70 illiyi münasibəti ilə xüsusi tərtifat təqdimat var ki, burdadır həmin tərtifat. Cavanşir müəllim, özünüz istəyirsiniz təqdim eləyəsiniz. Buyurun, gəlin alqışlayaq. Bax, belə bir gözəl təqdimatı Cavanşir müəllim gül dəstəsi ilə bir yerdə Zaur müəllimə təqdim eləyəcək. Buyurun, qəbul eləyin. Burada emblemimiz bizim sağlığında qiymət verin insanlara, Cabir Novruz. Böyük şairimiz, gözəl insan. Siz, biz də istəyirik ki, böyük insanları yaddan çıxarmayan Salih müəllimin verilişləri həmişə axarlı olsun. Həmişə baxarlı olsun. Amin. Biz istərdik ki, sizi təbrik edək fondun adından, fondun idarə heyəti adından. Sağ olun. Sizə uzun ömür, can sağlığı və xahiş edirəm o gül dəstəsini də bizə qəbul edək. Zaur müəllim, bu gül dəstəsi də fonddan sizə hədiyyədir. Sağ olun, var olun. Mən çox məmunam. Cavanşir qardaşımı öpürəm. Sağ olun. Mənim böyük dostum, mənim abim. Əlbəttə, hamıza minnətdarlığını bilirəm. Salih, çox sağ olun. Hamısı bizim keçmişimizdir. Bugün çəkilən də bir zaman olacaq, keçmiş olacaq. Əlbəttə, mən hamıza təbrik edirəm. Bura gəldiyi üzər, mənim əziz dostum, qardaşım Seyran Səxavətə, mənim böyük bəstəkarım, əzizim Faiq Sücəddinova, Cavanşirin müəllimə, Gülüstan xanım, mənim cavanlıq dostum, həmişə bahar dostum, Aftandır Uca Qartal, nə gəzirsən? Bəli, gözəl bir vahiyyə etdi. Çox sağ olun, siz var olun. Buyurun, əyləşin. Siz belə hamıya təşəkkür elədiniz, hamının bir-bir adını çəkdiniz. İndi növbə gəldi ki, artıq verilişdə yekunlaşır. Qonaqlarımız bir-bir, qısaca olaraq yekun sözlərini bildirsinlər. Gülüstan xanım, başlayaq sizdən. Nə deyim, Zaur müəllim? İllər sizə yar olsun həmişə. Bu illərin içində siz şərəfli, layiqli bir ömür yaşamışsınız. Bundan sonraki ömrünüzdə sizə can sağlığı arzulayıram. Nə qədər ki, ürəyiniz döyünür, yaşayırsınız, yaradırsınız əlbəttə ki. Və sizin layiqli davamçınıza uğurlar arzulayıram. Mənim dəyərli iş yoldaşıma, Azərə. Biz teatrda da bir yerdə çalışırıq Azərlə. Və inanıram ki, siz nə qədər yaşasanız bundan sonra Allah verən ömrü sağlam, arxayınsız ki, sizin bir davamçınız var. Bu həyatda sizin sənətinizi davam etdirən layiqli bir davamçınız var. Sizə can sağlığı arzulayıram. Sağlıq, sağlıq və sağlamlıq. Çox sağ olun. Buyurun, Cavanşir müəllim. Qısaca. İstərdim ki, ilk növbədə sizə təşəkkür edeyim ki, siz doğrudan da xalqımıza, gənclərimizə bütün demək olar ki, lazımi söhbətləri çatdırırıq. Onlara örnək olmaqla Zaur müəllim kimi, Avtandil müəllim kimi bizim sənətkarları təqdim edirik. Onların ad günlərini, onların keçdiyi yolları, ötən günləri xatırlayırıq. Çünki onların ötən günlərini xatırlamaqla biz gənclərimizin də düzgün tərbiyəsində, düzgün onların bəzən vaxt biz elə şeylər deyirik ki, o gənclərimiz bizdən inciyir. Amma inciməməlidir. Çünki gənclərimiz baxmalıdır, götürməlidir bizim sənətkarlardan, onların hərəkətlərindən, onların keçdiyi yoldan, onların elədiyi səxavətli işlərdən, bunlardan önünə olub götürməlidir. Ona görə də Zaur müəllim, sizə uzun ömür, can sağlığı arzulayırıq. Sizə şərqin, mən deyərdim ki, böyük ifaçısı,
Azərbaycan xalqının sevimlisi. Azərbaycan xalqı sizi çox istəyir. Sizə siz apardığınız işlərdə, sizin gördüyünüz işlərdə biz sizə həmişə dəstək olmuşuq. Allah və sizə can sağlığı, uzun ömür, xoşbaxtlıq arzulayır. Çox sağ olun. Çox sağ olun. Seyran müəllim, buyurun. Hələ 50 il bundan qabaq mən Zaur haqqında yazdığım məqalədə belə bir şey yazmışdım. Zaur sənətə tək gəlməyib. Zaur sənətə tək gəlməyib, qoltuğunda da dilbər. Dilbəri vurub qoltuğuna gəlib bu sənətə. Mən qısaca olaraq onu demək istəyirəm ki, qardaş, səni təbrik edirəm, bağırma basıram, yəqin buradan çıxandan sonra da nəsə olacaq. Və Allah səni heç vaxt dilbərsiz eləməz. Allah səni heç vaxt dilbərsiz eləməz. Ümumiyyətcə, heç bir sənətkarı dilbərsiz eləməz. Allahdan aşağı dilbərdir. Dilbər məhəbbətdir, dilbər sevgidir, dilbər anadır, dilbər bacıdır. O mənə şans verdi, yetmiş. Amma sənin dilbərin səni elə yaşatdı. Yaşatdı, dilbərin. Qoşa qaryasınız o dilbərlə, o sənət dilbəri. Çox sağ olun. Buyurun, Faiq. Faiq müəllim, buyurun. Mən üzümü çevirib zor sənə. Bundan sonra çox yaşamaq arzusu ilə. Sağ ol. Bilirsən, sən çox şeylərə nail oldun. Hər insan doğulandan, bax, 70 il olsun sənətdə. Demək olar ki, sən böyük iz qoymusan. Və 100 illər də keçəcək. Yenə də mən bir günləri, bir gecədə dedim, hansısa qız, hansısa oğlan diski qoyacaq, deyəcək, bax, nə gözəl oxuyur. Mən sənə bundan sonra uzun ömür arzu edirəm və ən gözəl əsərləri oxumsan. Üzeyir bəydən başlayaraq, bütün bəstəkarlarımın musiqini oxumsan, mən sənə arzu edirəm həyat yoldaşından, nəvələrindən, övdə musiqi sədaları gəlsin, var ol. Çox sağ olun. Amin, sağ olun, Suhay bəndim. Var olun, sağ olun, maestro, sağ olun. Deyirəm ki, zaman belə getirdi ki, koronavirusla əlaqəli olaraq zaru xərci bir çox Allah yerdə getirsin. Yəni, qazancları götürüb qoyasaq bir qırağa yerində, yenidən işlərimi davam eləyəsən. Faiq müəllim gözəl sözlərdir deyə. Hər kəsin dediyi sözlərin hamısını mən təkrar etmək istəmirəm. Yəni ki, onların qəlblərini mən duydum. Onların qəlblərdən hamısına şərikəm, sizin qəlbinizə şərikəm. Allah ona can sağlığı versin. Amma hələ var, çox qüvvəsi var ağa. Çox, yəni yeni musiqilər yaratmaqda. Orada Faiq Süzəddinovun da rolu var, olmalı deyim. O, gerək bərabər çalışsınlar bir yerdə. Elədir, bir elədir. Arzusu var zavrun. Özü bayaq dedi ki, biz Faiq. Namıq elədi ona belə. Hə, ki, klasik bir əsər oxumaq istəyir. İnşallah Allah bütün arzularını yerinə yetirsin, Zaur müəllim. Artıq verişimizin sonuna gəlirik. Bura qədər gəldiyiniz üçün hamınıza təşəkkür edirik. Hörmətli tamaşaçılar, bugün biz ötən günlər verişinin növbəti sayında milli ifaçılıq sənətini yaşadan, qoruyan, onu bütün dünyaya təbliğ edən sevimli müğənnimiz Zaur Rzayev haqqında danışdıq və bugünkü verişimizin sonuna gəldik. Zaur müəllim, var olun, yaşayın, yaradın və yaradığınızla, gözəl musiqilərlə, yeni il musiqilərlə bizi sevindirin. Allah sizə can sağlığı arz edirik, sənətkar. Allah xalqımızı qorusun. Mən çox şadam ki, 70 il yaşamışam. Buna görə böyük Allahıma, uca Tanrıya minnətdaram. Mənə 70 il ömür verdi. Bu 70-in yarısı minordur, yarısı majordur. Əlbəttə, bu həyat belə də olmalıdır. Hamısı major olsa, onda biz dəli ola bilərik. Yəni, minor yəni, demək istəyir ki, lirik olub. Lirik, yarım o belədir. Onsuz olmaz. Onsuz da olmaz. Elə majoru da yaradan lirikadır, lirikanı da yaradan. Zaur müəllim, çox sağ olun, var olun. Biraz əvvəl sizə Cabir Novruz Mədəniyyət Fondunun təltifi edildi və həmin o təltifdə bir cümlə keçir. O cümlə ilə bitirək verilişi. İnanırıq ki, siz mədəniyyətimizin, incəsənətimizin inkişafı, müstəqil Azərbaycanın çiçəklənməsi üçün bundan sonra da əlinizdən gələn yəni əsirgəməyəcəksiniz. Çox sağ olun, var olun. Sonda sənətkar buyursun səhnəyə. Sonda ifanızı eşidirik, hörmət tamaşaçıları sizinlə isə sağollaşırıq. Həftəyə eyni gün, eyni saatda yenidən görüşəcəyik. Müzik
Ey mehtem